1982-ci ildə otağındakı divar şkafını qaydaya salarkən Xalq Təsərrüfatı İnstitutunun müəllimi, tarixçi Aydın Hacıyevin əlinə qəribə bir zərf keçir. Zərfin forması və müstəsna dərəcədə böyük ölçüsü onun diqqətini cəlb edir. İçində axtarış etdiyi üst-üstə qalaqlanmış məqalələr, məktublar, rəsmi sənədlər onun atası, vaxtı ilə Azərbaycan Mərkəzi Komitəsinin katibi olmuş Nazim Hacıyevə məxsus idi. Zərfdən SSRİ xüsusi xidmət orqanlarının arxivində olacaq qədər məxfi bir sənəd aşkarlanır. Bu, 1960-cı ildə Erməni Burjua Millətçi Partiyasının Naxçıvan və Qarabağ ərazilərinə iddiasını özündə ehtiva edən, uzaq Amerikadan SSRİ-yə göndərilən Baykar qəzetinin nüsxəsi idi. Moskvadan Bakıya göndərilən məxfi sənədi birinci katib məhz ona etibar eləmişdi. Bəs kim idi həyatı müəmmalı şəkildə yarada kəsilmiş 38 yaşlı Nazim Hacıyev? Nazim Hacıyev Böyük Vətən müharibəsi ərəfəsində 1940-cı ildə Kirov adına Azərbaycan Dövlət Universitetinin Filologiya Fakültəsinə daxil olur. Bununla yanaşı, eksperimental fars dili və ədəbiyyatı qrupunda iştirak edən Nazimin təhsili müharibə illərinin başlanması ilə yarımçıq qalır. O, ailəsinin ağır vəziyyəti ilə əlaqədar 1941-ci ilin dekabrında Nuxaya qayıtmağa məcbur olur. Baş Küngüt kəndində hazırda onun adını daşıyan bu məktəbdə dil və ədəbiyyat üzrə pedaqoji fəaliyyət göstərməyə başlayır. Sonra həmin 12 saylı məktəbin dərs hissə müdiri vəzifəsində çalışır. 1940-cı illərin ortalarında Nazim Hacıyev ordu sıralarına çağırılsa da cəhbəyə göndərilmir. 19 yaşlı gəncin fövqəladə intellekt səviyyəsi və xarici dil biliyi hərbi komissarlığın diqqətini cəlb edir. Elə həmin məqamda gözlənilmədən Nazimə kəşfiyyat məktəbində təhsil almaq üçün müsbət rəy verilir. Kəşfiyyatçı kimi Rusiyada hazırlıq keçəndən sonra 1944-cü ildə NKVD sıralarında xidmətə başlayır. Daxili səmimiyyəti və insanpərvərliyi fəaliyyətinin ilk dövründə ona çox mane olur. Müəyyən peşəkar səhvlərə yol verir. Ölkədə müharibənin getdiyi illərdə isə agentura oyunlarının şərtləri daha sərt və güzəşsiz idi. Belə bir şəraitdə Respublikanın Xalq Daxili İşlər Komissarı Teymur Yaqubov ona öz iradlarını bildirir. Və Yaqubovun himayəsi altında 21 yaşında ikən NKVD Komsomol Təşkilatının katibi təyin edilir.
savadı, istedadı və təşkilatçılığı ilə diqqəti cəlb edən Nazim Hacıyev sonrakı illərdə Lenin Komsomolu Gənclər İttifaqı Bakı Komitəsinin katibi, həmin ittifaqın Mərkəzi Komitəsinin təbliğat üzrə katibi, Respublika Komsomolu Mərkəzi Komitəsinin birinci katibi, Ümum İttifaq Komsomolu Mərkəzi Komitəsinin büro üzvü, Azərbaycan KPMK Elm və Məktəb Şöbəsinin müdiri və nəhayət Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin katibi kimi müxtəlif rəhbər vəzifələrə yüksəlir. Respublikamızın mədəni həyatında çox sevindirici və əhəmiyyətli bir hadisə olan RSFSR Xalqlar Ədəbiyyatı Həftəsinin keçirilməsini bakılılar səbirsizliklə gözləyirdilər. Bu münasibətlə Bakıya gəlmiş böyük Rus xalqının nümayəndələrini qonaqsevər Azərbaycan torpağı, yaz fəslinin tərk şəkləri, hərarətli ürəklərin sonsuz məhəbbəti ilə qarşıladı. Səhərisi günü RSFSR Ədəbiyyatı Həftəsinin başlanması münasibəti ilə Respublika Elmlər Akademiyasının böyük salonunda təntənəli yığıncaq keçirildi. Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin katibi Nazim Hacıyev, paytaxtımıza qonaq gəlmiş yazışçıları, Azərbaycan Komünist Partiyası və Respublikamızın zəhmətkeşləri adından səmimi salamladı. Nazim Hacıyev siyasi fəaliyyəti dövründə bir sıra cəsarətli addımlar atmış. Böyük risk bahasına daxili türkçülük və azərbaycançılıq ideyalarını imperiya əsarətində olan Sovet Azərbaycanında həyata keçirmişdi. Bəlkə də Hacıyevin atdığı həmin addımlarda genetik faktorlar öz sözünü deyirdi. Çünki bir vaxtlar dayısı Rəşid bəy İsmayılov Azərbaycan Xalq Cumhuriyyətinin Nazirlər Şurasında məsul vəzifələrdə çalışmışdı. Maraqlı faktdır ki, bugün Azərbaycanın bir neçə bölgəsində məskunlaşmış Məsəti türklərinin köçürülməsi İmam Mustafayev və Nazim Hacıyevin adı ilə bağlıdır. ...31 iyul 1944-cü ildə Dövlət Müdafiə Komitəsinin 6279 sayılı qərarına əsasən... ...digər xalqlarla birlikdə Məsəti türkləri də Gürcüstandan Qazaxıstan, Qırğızıstan və Özbəkistan ərazisinə sürgün olunur. 1958-ci ildə həmin türklər ağır həyat şəraitləri ilə əlaqədar müştərək ərizə ilə Nikita Xruşova müraciət edərək keçmiş yaşayış yerlərinə, Ahalsıq və Axalkalaki rayonlarına geri qayıtmalarını istəyirlər. Buna qədər Şimali Qafqazda yerli əhali ilə geri köçürülən xalqlar arasında böyük qarşıdurma qeyd alınmışdı. Ona görə də problemin həllinə maksimum incə yanaşma tələb olunurdu. Tezliklə bununla bağlı aparat əməkdaşlarının iştirakı ilə müşavirə çağırılır. Hələ o zaman SAVİKP MK-nın şöbə müdürü vəzifəsində çalışan Yuri Andropov təklif edir ki, vəziyyətin yerində araşdırılması üçün şərq psixologiyasının incəliklərini bilən və Qazaxıstanın kuratorluğu ilə məşğul olan Nazim Hacıyev həmin əraziyə ezam olunsun. Təklif Təhlükəsizlik Komitəsinin sədri Şelepin tərəfindən dəstəklənəndən sonra yekdilliklə qəbul edilir. Nazim Hacıyev əvvəlcə Qazaxıstana yola düşür. Bir ay ərzində oradakı işləri dərindən təhlil edərək, sonra Gürcüstana üz tutur. Orada məlum olur ki, Məsəti türklərinin keçmiş yaşayış yerlərində artıq ermənilər məskunlaşmağa fürsət tapıb. Moskvada davam edən müzakirələrdə Xruşov, Mjavanadze və Suslovu Nazim Hacıyevin rəhbərliyi etdiyi komissiyanın gəldiyi nəticələrlə tanış edir. Mjavanadze bu nəticələrlə razılaşaraq, həmin ərazidə artıq 20 ilə yaxındır ki, ermənilərlə yanaşı Gürcü, Acar və rusların da məskunlaşdığını qeyd edir. Suslovsa öz növbəsində türklərin Azərbaycana köçürülməsinin əleyhinə olduğu üçün bunun böyük dövlət xərcləri tələb etdiyini qeyd edir. Əlavə heç bir təklif verə bilməyən iştirakçılar yenidən Nazim Hacıyevə üz tutub ondan məsələnin həlli ilə bağlı çıxış yolu gözləyirlər və Hacıyev öz çıxışında diqqəti Azərbaycan ərazisinə yönəldir. Məsəti türklərinin azərbaycanlılara etnik və mədəni baxımdan yaxınlığını, həmçinin Muğan düzündə az məskunlaşma olduğunu nəzərə alaraq, biz onların mərhələli qayıdışını Azərbaycan vasitəsilə həyata keçirə bilərik. Belə olan halda, millətlərarası qarşıdurmadan yayınmaq olar. İkincisi, bu, həmin regionun iqtisadi artımına imkan yaradacaq. Üçüncüsü, biz onları əlverişli şərtlərlə öz torpaqlarına köçürmək üçün vaxt qazanmış olacağıq. Nazim Hacıyevin məntiqi əsaslara söykənən bu tarixi təklifi Axısqa türklərinin Azərbaycan ərazisində məskunlaşmasına səbəb oldu. Onların əksəriyyəti Sabirabad və Saatlı rayonlarında yerləşdirildi.
Lakin ittifak rəhbərliyində olan hər kəs bu köçürülməyə müsbət yanaşmırdı. Xüsusilə də o zaman SSR Nazirlər Soveti sədrinin birinci müavini vəzifəsində çalışan Anastas Mikoyan. Nazim Hacıyevin simasında hansısa bir Azərbaycanlının millətlərarası problemlə bağlı həlledici qərar verməsi onu qıcıqlandırırdı. Və bir qayda olaraq öz sözü və nüfuzu olan bütün Azərbaycanlılar kimi Hacıyev də artıq erməni diasporunun hədəfində idi. Lakin Mikoyan bu dəfə zərbə endirmək iqtidarında olmur. Çünki Xruşovun bu qərarda qəti olduğunu yaxşı bilirdi. Təəssüf ki, Tale Mikoyana bu zərbə imkanını gec də olsa verəcəkdi. Nazim Hacıyevin Azərbaycan elm və mədəniyyət xadimləri arasında da xüsusi nüfuzu və isti münasibətləri var idi. Niyazi, Rauf Hacıyev, Qara Qarayev, İmran Qasımov, Fikrət Əmirov, Şəmsi Bədəlbəyli, Həsən Seyidbəyli, Həsən Abdullayev, Mirəli Qaşqay, Firuz Məlikov kimi insanlarla həmfikir olmaqla yanaşı dostluqları da möhkəm idi. Onun 1957-1962-ci illərdə yaşadığı bu binada dəfələrlə belə tanınmış şəxslərlə yaradıcı görüşləri olmuş. Dövlət səviyyəli mədəni tədbirlərin keçirilməsi fikirləri səslənmişdi. Təsadüfi deyil ki, Bakıda birinci SSR Gənclər Festivalının keçirilməsi, sonradan opera təmayülü almış, balet studiyasının inşası, Tofiq Əhmədovun rəhbərliyi ilə estrada orkestrinin yaranması, Aşıq sənətinin inkişafı ilə bağlı Aşıqlar qurultayının çağırılması və Müəllimlər qurultayının keçirilməsi məhz Nazim Hacıyevin adı ilə bağlıdır. Noyabrın 14-də Bakıda Elmlər Akademiyasının binasında Azərbaycan müəllimlərinin 4-cü qurultayı açıldı. Azərbaycan SSR Nazirlər Sovetinin sədri İskəndərov Yoldaş qurultayı giriş sözü ilə açdı. Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin katibi Hacıyev Yoldaş Respublika Partiya və Hökuməti adından qurultayı təbrik etdi. Bu yaxınlarda Bakıda Azərbaycan aşıqlarının 3-cü qurultayı keçirilmişdir. Qurultayda yazışı Mirzə İbrahimov, SSR xalq artisti Bülbül Məmmədov, Aşıq Məmməd Həsənov, Aşıq Nabat öz çıxışlarında partiya və hökumətimizin aşıqlara göstərdikləri böyük qayğıdan danışdılar. Qurultayda Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin katibi Nazim Hacıyev çıxış edərək aşıq sənətinin inkişaf yollarından danışdı və onları komunizm quran xalqımızı daha gözəl tərənnüm etməyə çağırdı. ...1960-cı ilin hadisələri Nazim Hacıyevin həyatında xüsusi əhəmiyyət daşıyır. İllər sonra oğlunun aşkara çıxartdığı məxvi sənəd ətrafında baş verənlər də bu ilin sonunda gündəmə gələcəkdi. Hələlik isə Hacıyevin ittifaq rəhbərliyi ilə münasibətlərinin formalaşmasına nəzər salmaq... ...həmin iclasın nəticələrinə təsir baxımından zəruri amildir. 1960-cı ilin fevralında Sovikapi MK aparatında bölmə müdiri vəzifəsində çalışan Nazim Hacıyev Azərbaycan Kapi MK-nın ideoloji məsələlər üzrə katibi seçilir. Bu fakt başda olmaqla digər bir sıra təyinatlar da Vəli Axundovun idarəçilik şəbəkəsinin güclənməsinə səbəb olur. 24 aprel 1960-cı ildə Nikita Xruşovun Bakıya gəlişi ölkənin ictimai-siyasi həyatına böyük səs salır. Növbəti gün Sovet hakimiyyətinin yaranmasının 40 illiyi ilə bağlı Azərbaycan Ali Soveti və Komünist Partiyasının təşkil etdiyi təntənəli iclas baş tutur. Böyük el bayramında Bakı məktəbliləri partiya və hökumət rəhbərləri ilə sevinclə görüşdülər. Uşaq qəlbinin ən zərif, ən həssas məhəbbətini yalnız bu pak və uca hissə layiq olanlar qazana bilirlər. Azərbaycan Komünist Partiyası Mərkəz Komitəsinin katibi Nazim Hacıyev Yoldaş Sovet İttifaqı Komünist Partiyasının Mərkəz Komitəsinə, SSR Ali Sovetinin rəyasət heyətinə
ve SSR Nazırlar Sovetine Azerbaycan Halkı'nın mektubunu okudu. Süreyli alkışlar, partiyle halkın sarsılmaz birliğini terennüm eden mezemetli bir simfonya kimi seslendi. Sovet İttifakı Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi Nikita Xruşovun Azərbaycandakı ümumi vəziyyətdən razı qalması, Vəli Axundovun ünvanına açıq təriflər çatdırması ölkə rəhbərliyinə daxil olan şəxslərin, o cümlədən Nazim Hacıyevin tutduğu mövqeyə müsbət təsir göstərir. SSR Nazirlər Soveti sədrinin təntənəli qarşılanma mərasimindən bir neçə gün sonra Nazim Hacıyev SSR, Azərbaycan, Gürcüstan və Ermənistan Elmlər Akademiyalarının birgə sessiyasının keçirilməsi təşəbbüsünü irəli sürür. Görkəmli alim Yusif Məmmədəliyev bu ideyanın reallaşmasında işin böyük hissəsini öz üzərinə götürür. Sessiyanın açılışı 12 may 1960-cı ildə baş tutur. Elmlər Akademiyasının prezidenti Yusif Məmmədəliyevin açılış nitqindən sonra Mərkəzi Komitənin katibi Nazim Hacıyev sessiya iştirakçılarını salamlayır. 20 dəqiqəli çıxışında orta əsrlərdən başlayaraq Azərbaycan elminin inkişaf prosesi, uğurlar və nöqsanlar, həmçinin gələcək perspektivlər diqqətə çatdırılır. Eyni zamanda çıxış müddətində incə bir siyasi iştirik də işlədilir. Cənublu soydaşlarımızla bağlı toxunulan həmin məqamın real sübutunu Nazim Hacıyevin olduqca nadir sessiyasında tapmaq mümkündür. Как бы сложилась судьба азербайджанского народа, если бы не было им завоевана советская власть? Чтобы ответить на этот вопрос, достаточно обратить свои взоры на иранский Азербайджан, где народ лишен самых элементарных человеческих прав, вынужден влачить жалкие существования, в условиях темноты и невежества, террора и преследований. Несколько дней тому назад иранская реакция совершила еще одно новое кровавое злодеяние – расстрелять всех патриотов Южного Азербайджана только за то, что они стремились облегчить тяжелую участь своего народа. Göründüyü kimi, çıxışda İranın şimal hissəsi iki dəfə xüsusi vurğulanır. Əvvəlcə İran Azərbaycanı, növbəti cümlədə isə Cənubi Azərbaycan formasında. Bu, həmin dövr üçün böyük cəsarət idi. Üstəlik nəzərə almaq lazımdır ki, Cənubi Azərbaycan Milli Demokratik Hərəkatının lideri Pişəvərinin müəmmalı ölümü həmin vaxt üçün o qədər də uzaq keçmiş deyildi. Hacıyev çıxışında Cənubi Azərbaycan ifadəsini işlətməklə, əslində cənublu həmvətənlərinə öz münasibəti olan İran monarxiyasının siyasi mahiyyətinə işarə edir və xalqın ikiyə bölünməsi faciəsinə açıq qiymət verirdi. İki il sonra İrandakı Azərbaycan Demokrat Firqəsinin Mərkəzi Komitəsi də Nazim Hacıyevin mühacirətdəki soydaşlara dərin həssaslıq göstərdiyini xüsusi vurğulayırdı. ...1960-cı ilin dekabrında Sovika BMK'dan Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinə vacib bir sənəd daxil olur. Erməni dilində Baykar, yəni Mübarizə adlanan bu qəzet 2 ay əvvəl 18 oktyabr 1960-cı ildə Amerika Birləşmiş Ştatlarının Boston şəhərində nəşr olunmuşdu. Baykar, klerikalist ideya daşıyıcısı olan Ramqavar Erməni Millətçi Partiyasının rəsmi orqanı sayılırdı. Məqalənin əsas mahiyyəti bu sözlərdə ifadə olunurdu. Biz erməni xalqının fiziki xilasının və Ermənistan dövlətçiliyinin bərpasının 40 illiyə ərəfəsindəyik. Sovet İttifaqının üzvü olan respublikalar, yubiley mərasimlərində alovlu salamlar ifadə edən nümayəndə heyətləri ilə iştirak edəcəklər və onlar erməni hakimiyyətinə xatirə hədiyyələri bağışlayacaqlar. Lakin bütün real və hiss edilən hədiyyələr içində ən əziz və səmimi hədiyyəni qardaş Azərbaycan təqdim edə bilər. Bu böyük hədiyyə erməni sovet dövlətinin 40 illiyi ilə əlaqədar erməni Naxçıvanı və Qarabağının Ermənistana verilməsi olacaq. Hələ bir neçə ay əvvəl Ermənistanın Naxçıvan Muxtar Sovet Sosialist Respublikasını tələb etməsi məsələsi ortaya çıxanda Azərbaycan Dövlət Universitetinin baş müəllimi Abbas Zamanov bu özbaşınalığa qarşı etiraz səsini ucaltmışdı. Yenidən baş qaldıran və heç bir məntiqə sığmayan bu məkirli istək açıq-aşkar təcavüzkarlıq və işğalçı mövqeyinin nümayişi idi. Ermənilərin belə açıq cəsarəti SSR-nin ən nüfuzlu şəxslərindən biri Mikayana və onun havadarlığına arxayınlıqdan irəli gəlirdi. Əsrlərlə başına faciələr gələn Azərbaycan xalqı
Qarabağ və Naxçıvanın da itirilməsinin astanasında idi. Vəziyyətin son dərəcə gərginliyi Azərbaycan rəhbərliyindən qəti prinsipallıq və təxribata uymamağı tələb edirdi. Həmçinin Moskvadan sənədi şərh eləyən ayrıca təliqə də göndərilmişdi. Maraqlıdır ki, izah edici məktubda heç bir tövsiyə xarakterli qeydə rast gəlinmir. Bu faktın özü də o dövrdə mərkəzi aparatın fəaliyyətində rast gəlinməyən böyük bir istisna hesab olunurdu. Dekabr ayının 9-da Azərbaycanın birinci katibi Vəli Axundov Nazim Hacıyevdən məktubla tanış olmasını istəyir. Dövlətin ərazi bütövlüyü baxımından onların fikirləri üst-üstə düşüldü. Tez bir zamanda Hacıyev xüsusi komissiya təşkil edir. Bu heyətə Mərkəzi Komitənin məsul şəxsləri, Nazirlər Soveti nümayəndələri, eləcə də tanınmış tarixçilər, hüquqşünaslar, kartoqraflar cəlb olunur. Tarix İnstitutunun direktoru olmuş alim Əlövsət Quliyev də prosesin gedişatında fəal iştirak edir. Həmin dövrdə Nazirlər Sovetinin məsul işçisi olan Cavid Mehdiyev sonralar Nazim Hacıyevin münasibəti haqqında yazırdı. O, dənizdən dənizə böyük Ermənistanın yaranması barədə millətçilik sayıqlamasının Ermənistanda dövlət ideologiyası səviyyəsinə qaldırılması, həmçinin respublika rəhbərlərinin onların hiləgərliyi, küzdülüyü, satqınlığı, xəyanətə meylliliyi və alçaqlığı haqqında uzun-uzadı danışdı. Gizli şəkildə mənə bildirdi ki, bizim bəzi həmvətənlər onların bu keyfiyyətlərindən hakimiyyət və kürsü uğrunda mübarizədə arz olunmaz şəxsləri ləkələmək məqsədi ilə istifadə edirlər. Bütün bunlara görə isə Azərbaycan xalqı cavab verməli olur. Araşın tərtib edilməsi başa çatan kimi onu Moskvaya göndərirlər. Üstündən bir həftə keçməmiş Bakıda səslənən telefon zəngi gözləmə sükutunu pozur. İttifaqın baş ideologu Mikhail Suslov Nazim Hacıyevə göndərişlə tanış olduqlarını və xeyli suallar yarandığını bildirir. Hacıyev təcili Moskvaya yola düşür. Orada ilk olaraq Şelepinlə görüşür. SSR Dövlət Təhlükəsizlik Komitəsinin sədri Aleksandr Şelepin Nazim Hacıyevə müraciətində artıq məsələ ilə bağlı şəxsi qənaətinin olduğunu və bu fikrin Azərbaycan rəhbərliyinin fikri ilə üst-üstə düşdüyünü söyləyir. Onun bu mövzuda qərarı qəti idi. Mövcud respublikalar arası sərhədlərin istənilən formada dəyişikliyi dövlətin dağılmasına gətirib çıxara bilər. Qərbin istəyi də elə budur. Görüşün sonunda Şelepinin Xruşovla, Hacıyevin isə İliçovla danışıqlar aparması müsbət hal hesab edilir. Nazim Hacıyev Sovikapə MK Təbliğat Təşviqat Şöbəsinin müdiri İliçovla və Mədəniyyət Naziri Furtsevə ilə görüşdə onların hər ikisinin Azərbaycan tərəfinin maraqlarına dəstək verməsinə nail olur. Qaldırılmış məsələ Mərkəzi Komitənin rəyasət heyətinin iclasdan əvvəl çağırılmış müşavirəsində müzakirə edilməli idi. Əvvəlcə Nikita Xruşov işin mahiyyəti haqqında qısaca məlumat verir. Sonra Respublika rəhbərliyinin münasibətini çatdırmaq üçün Nazim Hacıyevə söz verir. Bu çıxışdan nəinki iclasın gedişatı, hətta Azərbaycanın təhlükə altına düşmüş ərazi bütövlüyü asılı idi. Məruzə başa çatdıqda Xruşov rəyasət heyəti üzvləri və dəvətli şəxslərin Hacıyevə suallarının olub-olmadığını soruşur. İştirakçılar isə bu məsələyə Xruşovun şəxsi münasibətini təyin edə bilmədiklərindən, hətta sual verməyə belə cəsarət eləmirlər. Nəhayət, Anastas Mikayan sükutu pozur və Azərbaycanın maraqlarını müdafiə edən Nazim Hacıyevi qatı millətçilikdə ittiham edir. Səni kim Mərkəzi Komitənin katibi vəzifəsinə tövsiyə edib sualına cavab istəyir? Baxışları ilə Şelepinə işarə edən və yuxarı dairələrdə öz nüfuzuna arxayın olan Mikayan bu sualı verməklə əslində elementar məxfilik normalarını pozaraq məsələdə maraqlı olduğunu biruzə verir. Birinci katib isə cavab verməyə hazırlaşan Nazim Hacıyevi müdafiə eləyərək onun təyinatının şəxsən öz məsləhəti ilə baş tutduğunu bildirir. Əvəzində Mikayanı burjua millətçi mövqeyli Ramqavar partiyası ilə həmrəy olaraq Lenin ideyalarına zidd davranmaqda ittiham edir. Nazirlər Sovetinin məsul işçisi olmuş Cavid Mehdiyev sonralar öz xatirələrində yazırdı ki, Xruşov hətta ermənilərin iddialarını əks etdirən layihəni hər kəsin gözü qarşısında kənara tullayır. Bütün iştirakçılara qəti şəkildə bəyan edir ki, bu müzakirə bir daha aparılmayacaq. Bununla da məsələ bağlanır. Mübahisələr başa çatır. Ancaq Nazim Hacıyev üçün hələ heç nə başa çatmamışdır.
Sovet hökumətinin ideoloji buxovları altında Nazim Hacıyevin hər imkanda Azərbaycanın milli maraqlarını müdafiə etməsi düşmən mövqeyində dayanan insanların çoxdan diqqət mərkəzində idi. İclasdan qayıdan kimi onun səhhətində qəfildən problem yarananda həmin düşmən qüvvələr üçün ilk fürsət yaranır. Akademik Mustafa Topçubaşov istisna olmaqla hər kəs onun Moskvaya müalicəyə getməsini təkid edir. Bir saylı poliklinikada aparılmış rentgen yoxlamasında təhlükəli heç nə aşkar edilməsə də tezliklə Moskvaya müalicə səfəri reallaşır. Hər şey Hacıyevin Kreml xəstəxanasında erməni həkimin əlinə düşməsi ilə başlayır. Profesor Aram Abramyan ailə üzvlərinə xəstədə bədxəstəlik şiş aşkarlandığını və təcili əməliyyata ehtiyac olduğunu deyir. Hacıyevin xahişi ilə Mustafa Topçubaşov əməliyyata 2 gün qalmış Moskvaya gəlir. Nəticələrlə tanış olduqdan sonra həkim qərarının düzgün olduğuna qərar verir. Əməliyyat sonrası Profesor Abramyan hər şeyin uğurla başa çatdığını desə də, Topçubaşovun əzgin və kədərli halı başqa mətləbdən xəbər verirdi. Əməliyyat düzgün aparılmayıb. Onun nəticəsi Nazimi məhvə apara bilər. Amma Abramyan məni eşitmək belə istəmədi. Mən təkrar əməliyyat üçün təkid edəcəm. Həmin gün xəstəxana dəhlizlərində Ermənistan dövlət xadimi Ter Qazaryan tərəfindən nəzarət üçün göndərildiklərini deyən iki naməlum şəxslə dolaşırdı. Onlar Abramyanla heç kəsin anlamadığı erməni dilində danışır. Özlərini şübhələ aparırdılar. Yalnız bir neçə il sonra, 1965-ci ildə Ter Qazaryan xəstəxanaya heç kəsi göndərmədiyini etiraf edəcəkdi. Təəssüflər olsun ki, Topçubaşovun təkrar əməliyyat istəyi həyata keçmir. Səbəbi isə bugünə dək müəmmalıdır. Getdikcə vəziyyəti ağırlaşan Nazim Hacıyevi artıq Moskvaya üst tutduğu növbəti müalicələr də xilas edə bilmir. Vətənə sevgi, həqiqət prinsipallığı 1962-ci il iyulun 30-unda onun həyatı bahasına başa gəlir. Taleyin qəribə işidir ki, bir zamanlar Nazimin anası Bəxti xanım da erməni həkimin yanlış, bəlkə yenə də məqsədli addımı ucubatından həyatını itirmişdi. Rəsmi tibbi araşda yazılırdı ki, Nazim Hacıyevdə aşkarlanan şiş regional vəzlərə metastaz vermişdi. Buray hazırlanmamışdan əvvəl isə Respublika rəhbərlərindən birinin ölüm faktının araşdırılması üçün Hacıyevin nəşi 4 saylı klinik xəstəxananın morquna göndərilmişdi. Məhz həmin gün akademik Topçubaşov xəstədə heç bir metastaz yaranmadığını, demək olar ki, bütün orqanların normal vəziyyətdə olduğunu deyir. Sonradan sənədi imzalamağa məcbur qalan Topçubaşovun fikri o zaman qəti idi. Nazim Hacıyevə sui-qəsd edilib. ...1962-ci il avqust ayının birində Dövlət Filarmoniyasında baş tutan vida mərasimindən sonra SSRİ və Azərbaycan SSRİ dövlət himnlərinin sədaları altında minlərlə insanın müşayiəti ilə Nazim Hacıyev son mənzilə yola salınır. Lakin bu qəfil ölüm haqqında davam edən şübhələr səngimək bilmir. Dəfindən 40 gün sonra Nazim Hacıyevin həyat yoldaşı Ziba Bədəlova bu məsələ ilə bağlı artıq SSRİ Dövlət Təhlükəsizlik Komitəsinin sədri vəzifəsində çalışan Vladimir Semichasnıya zəng vurur. Ona ailə daxili narahatlıq və Topçubaşovun gəldiyi qərar barədə məlumat verir. Hacıyevin ən yaxın əmkarlarından olan Semichasnı özünün də müəyyən şübhələri olduğunu bildirərək Ziba xanımdan ekskumasiya üçün razılıq verməsini istəyir. Qarşı tərəf bu təkliflə razılaşır və bütün lazımi sənədlərə imza atacağını bildirir. Bununla da başa çatan telefon danışığı ölüm səbəbinin yenidən, bu dəfə daha dəqiqliklə araşdırılması üçün yeganə fürsətə çevrilir. Lakin nə ailə üzvləri, nə də Semichasnın özü həmin planın necə böyük maniyə rast gələcəyini təsəvvür eləmirdilər. Razılaşmadan bir həftə keçməmiş Semichasnı əlatsız şəkildə üzr istəyərək Ziba xanıma deyir. Onlar məndən daha güclü çıxdılar.
Həmin dövrdə isə DTK sədrinin özündən daha üstün saydığı amansız maniyənin kim olduğunu təsəvvür eləmək o qədər də çətin deyil. Arzusunda olduqları Azərbaycan ərazilərini əldə edə bilməyən qüvvələr təəssüf ki, öz qisaslarını sona dək həyata keçirə bildilər. Рядом с Микояном, с Подгорным, с Условым, с Брежневым мы были еще комсомольцы в коротких штанишках. И нам что-то возглавлять и на что-то претендовать даже смешно было. Nazim Hacıyev 1960-cı ildə ermənilərin Azərbaycana qarşı ərazi iddiasının qarşısını almağa müvəffəq olsa da, bu məkirli siyasət sonralar da davam etdi. Qarabağ müharibəsinin başlanmasına, Azərbaycanın 20% ərazisinin işğal olunmasına səbəb oldu. Lakin bugün Naxçıvan da Qarabağın bütün dünyada rəsmən Azərbaycan ərazisi kimi tanınmasında vaxtı ilə bu torpaqları düşmənə güzəştə getməyən Nazim Hacıyev kimi vətənpərvər oğulların xidməti əvəzsizdir.